Salam əziz dostlar, Qariyə surəsinin sözbəsöz tərcüməsini sizin xidmətinizə çatdırmaq istəyirəm. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Əl-Qariə. Qariə ürəkləri qorxuya salan deməkdir. Ürəkləri qorxuya salan gün və yaxud ürəkləri qorxuya salan. Məl-Qariə. Nədir həmin ürəkləri qorxuya salan? Və mə ədrakə. Və nədir? Və nə? Ma, nə? Ədra. Sən bilirsən. Bilirsən. Kə. Sən. Sən bilirsən. Və ma ədrakə. Sən nə bilirsən? Ma, nə? Ədrakə. Bilirsən. Sən nə bilirsən? Məl-Qariə. Nədir Qariə? Qariə, yəni ürəkləri qorxuya salan. Yəvmə, o gün. Yəkunun nəsu. Yəkunu olarlar. Ən-nəsu, insanlar. O gün olarlar insanlar. Nə kimi? Kə, kimi? Kəl-fərəşil məbthus. Kəpənəklər. Fəraş, kəpənəklər. Məbthus, ətrafa səpələnmiş. Ətrafa səpələnmiş kəpənəklər kimi olarlar insanlar. Yəni qiyamət günü insanlar səpələnmiş kəpənək kimi olar. Hərə bir yerə səpələnər. Və təkunul cibəlu. Və olarlar. Əl-cibəl. Cibəl, dağlar. Cəbəl sözünün cəmidir. Olarlar dağlar. Nə kimi? Kəl-ihnil mənfuş. İhn, yəni yun. Mənfuş, didilmiş, parçalanmış, didilmiş yun kimi olar dağlar. Yəni dağlar da dağılıb aradan gedər. Fəəmmə mən səqulət məvazinuhu. Məvazinuhu tərəzisi, onun tərəzisi. Səqulət, ağır gələn. Mən, kəsə. Fəəmmə gəlincə. Gəldikdə. Fəəmmə gəldikdə mən, o kəsə ki, səqulət məvazinuhu, onun tərəzisi ağırdır. Yəni tərəzisi ağır olan, yaxşı əməlləri, yəni ağır olan kəsə gəldikdə isə fəhuvə, həmin o kəs fi işətir radiyə. Yaşayışın içində. Radiyə, yəni razı qaldığı yaşayışın içində olacaq. Razı qaldığı güzəranın içində olacaq. Radiyə, razı qaldığı işə, yaşayış, güzəran. Sonra. Və əmmə mən xaffət məvazinuhu. Və əmmə gəldikdə mən o kəsə ki, xaffət, yüngül gələr məvazinuhu. Məvazinuhu onun tərəzisi. Onun tərəzisi yüngül gələr. Yəni, əməl tərəzisi yüngül gələn kəsə gəlincə fəummuhu, onun anası, nəticədə onun anası, yəni onun məskəni, burada məcazi mənadadır ana. Haviyə, onun anası, məskəni haviyə olacaq. Analar ki, uşaqlarını qucaqlarında tuturlar, yəni o da haviyənin qoynunda olacaq, qucağında olacaq. Haviyə nədir? Və mə ədrakə. Sən nə bilirsən? Mə, nə, ədrakə, sən bilirsən. Sən nə bilirsən? Mahiyə. Həmin o nədir? Həmin o haviyə nədir yəni? Mahiyə, yəni o nədir? Haviyə nədir? Nərun həmiyə. Nərun, yəni atəşdir, bir atəşdir. Hansı atəş? Həmiyə. Çox qızmar. Çox qızmar bir atəşdir. Sadaqallahul aliyyul azim.